من ocağı mıydı? O mənim babamın babasından gəlib, mənə gəlib çatan idi. Mən də onu əzizləyib, qoruyub saxlamalı idim. Dolambac küçələrdə yaşayanlar, yüksəklikdən şəhərə göz atanlar, hətta 2-3 metr aralıda parkda dincələnlərin də bəlkə xəbəri yoxdur ki, ayaqlarının altında bir şəhər yatır. Qala divarları lap olsun 16-cı əsr, 14-cü əsr və s. söhbət 16-dakından gedir. İş pulda deyil, iş minimat normaldadır. İçəri şəhərin Müslüm Maqamayev küçəsi. Bu küçə təkcə filmin yox, onlarla insanın da həm uşaqlıq, həm gənclik, həm də bütöv bir ömrünün son ünvanı oldu. Deyib, bizim evimiz bu evin, salam. Bak, burada bu evin yerində bir dənə ev olub, o ilə üzbözdə ikinci evimiz olub, iki dənə evimiz olub orada, yan-bayan. Deməli, babamın babasının olub o ev. Beş nəsli İçəri şəhərin bu küçəsində yaşamış Elxan Kazımov burada 7 il əvvəl aparılan söküntülərdən danışır. Dartdılar, qala duvarı bunlara tabi olmurdu, qala duvarına güc gələ bilmirdi. Qala duvarını bunlar qusok çıxarda bilmədilər, çıxartdılar 2 metr, metr yarım. Hələ 2008-ci ildə qazıntılar zamanı üzə çıxan azı 500 yaşlı tunelin xəbəri medianı sarmışdı. Əraziyə arxeologların gəldiyini xəbərləyirdilər. Amma qala divarı haqqında bir kəlmə belə deyilmirdi. İndiyənə kimi bu ərazidə belə monumental, strateji əhəmiyyətli tunel aşkar olunmayıb. İçəri şəhərin qala divarları arasında və kənarında hələ bir neçə belə yeraltı yolların olduğunu ehtimal edirəm. Çox zülm çəkdilər. Onu betonla bağladılar. Nağda onu bandaj deyirlər. Memarlıqda bandaj deyirlər. Onu bağladılar, nağda bandajla bağladılar. Axır ki, sonra başladılar. Bir ilə yaxın demək olar ki, o dərin bir qatlamanın fundamenti eləmək üçün onlar çox çətinlik çəkdilər. Qədim əsatirlərdə, labirintlər şəhəri. Bəs labirintlər heç başqa bir şəhərlərdə mən bilmirəm, amma mən Bakıda bilirəm ki, bütün yazılarda, pozularda, qədimdə, hamısında var ki, indi də qalıqları çıxıb, qız qalasının yanında birbaşa çıxıb, Şirvanşahlarda birbaşa çıxıb, Mərdəkanda çıxıb. Yəni o boyda ərazini yeraltı yolları, böyük texnoloji bir mədəniyyət sahib olmaq lazım idi. Arxeologlar gəldi, onlar da bata bilmədi. Ona görə ki, bizim prezidentimiz 15 gün vaxt verdi onlara. Olan şey deyirəm ha. 15 gün ərzində sən gerək ya onu qazlayıb, nəsə eləyəkdir. Onlar dedilər ki, biz 15 gün onu heç nə edə bilməyəcək. Ona görə burada kislə işləmək lazım. Ona görə traktor vururdu, hamısı saxsı qablar çıxırdı. İkinci dövrə aid, üçüncü dövrə aid. Ən kiçik bir belə bərpa işi gedəndə falan, orada ilk növbədə arxeolog görünməlidir. İçəri şəhərin hər qarşında arxeoloji tədqiqatlara xüsusi yer verilməlidir. Tarix elmlər doktoru Vəli Əliyev bunu dəfələrlə vurguluyur. Ola bilsin ki, indiki zamanda biz görmürük. Zaman gəlib ötüb getdikcə, şəhərdə görüləcək hər hansı bir tikinti, hər hansı bir iş, torpaqla bağlı iş görüləndə, baxacaqsan İçəri şəhərdən biz indiyə qədər görmədiyimiz, tapa bilmədiyimiz elə şey üzə çıxacaqdır ki. Bəlkə də elə həmin zamandır, gəldi və aşkar olundu. İndi hardadır o tünel, o qala divarı və tarixi binalar? Son ikisinin izi belə qalmasa da tünel barədə baş rəssam belə deyir. Yox, onu görə bilməyəcəksin. Onun üstündə durub, otel durub. Bu otel nə verirdi Azərbaycan? Puldan başqa olmaz axı paraya hər bir şeyi satmaq. Artıq şəhər görünür. Çər şəhər. Bu, sözü gedən oteldən İçəri şəhərə açılan mənzərədir.
Four Seasons Oteli 2012-ci ilin sentyabrında istifadəyə verildi. Otel azı 350 Azərbaycanlı üçün iş yeri deməkdir. Otelin inşasına gəlincə, İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Aynur Məmmədova deyir ki, Bakının memarlıq üslubuna tam uyğunlaşdırılıb. Four Seasons'ın yazılmamış bir qanunu da var. Tarixi məkanda inşa olunmaq. Bu, management şirkətdir. Və təbii ki, bizim Azərbaycanda olan yönetim şirkətimiz var ki, kim bizimlə bərabər, yəni bizimlə çalışır və otel onlara məxsusdur. Paşa Construction, Paşa İnşaat şirkəti və Paşa İnşaat şirkətinə. Buradan baxanda Xəzər dənizi də görünür. Məndən 15-20 metr aralıda isə içəri şəhərin qala divarları. Dənizlə tarixiliyin vəhdətində bir otel tikmək üçün adama nə lazımdır? Hələ-hələ bu otel tarixi binaların yerində tikilirsə. Paşa İnşaat Paşa Holdingin qollarından biridir. Bu holdingə bank, sığorta və digər bölümlər də daxildir. Holdingin təsisçiliyi barədə məlumat verilmir. Amma ayrı-ayrı strukturlarında ölkənin birinci xanımı Mehriban Əliyevanın atasının adı keçir. Arif Paşayev. Məsələn, Paşa Bankın 3 səhmdarı var. Paşa Holding, Ador LTD və Arif Paşayev. Azalıq radiosunun bir il əvvəlki araşdırmasında Ador şirkəti barədə bunlar deyilirdi. Ador MMC Bakıda Səməd Vurğun küçəsi 7 ünvanında qeydiyyatdan keçib. Bir müddət öncəyə qədər həmin ünvanda 3 seçici qeydə alınmışdı. Mehriban Arif qızı Əliyeva, Leyla İlham qızı Əliyeva, Arzu İlham qızı Əliyeva. Qaydaq otelə. Bu zəncirin bir hissəsi olan Paşa Construction təkcə otelin sahibkarlığını deyil, həm də inşasını həyata keçirib. Razılıq necə əldə olunub? Hansı dövlət qurumundan icazə alınıb? Bu suallara Paşa Construction'ın bir cavabı oldu. Xanım, biz sizin suallarınıza cavab verə bilmərik. Bizdə heç kəs media ilə danışmır. Belə suallarınıza da cavab verməyəcəkdir. Tam olaraq yenə söylədiyim kimi, hər bir detalda çalışırıq ki, Azərbaycanın gözəlliklərini tanıdaq. Və təbii ki, bütün razılaşmalar əldə olunduqdan sonra paytaxtımızda bax, belə gözəl bir məkan açıldı. Four Seasons Otelinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Aynur Məmmədov vurğuluyur ki, əgər arxeoloji qazıntılar olsaydı, dövlət tərəfindən də icazə verilməzdi ki, bu ərazidə nəsə tikilsin. Heç bir şeyə xələl gətirmədən tarixi binalara və yaxud da ki, tarixi qala divarına heç bir xələl gətirmədən tikilib. Bəli. Sırf məsonun yerində. Hətta bilirsiniz ki, içəri şəhərdə tam otelin arxasında qala divarı başlayır. Hətta keçdiyinizdə görə bilərsiniz ki, qala divarının orada yarıq var orada qala divarında. Bu xəttdə binalar var idi ki, hansı ki artefakt demək olar. Yəni ki, keçmişdən gələn çatmış evlərdir. Amma onu sökülməyə ya sökülməyə onu gəl Nazirlər Kabineti qərar çıxardır. Nə mən, nə siz. Axırıncı mən çıxmışam bu şəhərdən, axırıncı. Sökürdülər başıma, bütün neyi var, adı nədir, daşıyır zadı, ikinci mərtəbə almışdı axı, birincini ala bilmirdilər. Axırıcı gördüm, gəldilər, dedilər ki, valla əziyyət bir yerdədir. Ya satıb gedməlisən, ya da qardaş törməyə gedməlisən. Mənim də ki, anam işləməyib, nənəm heç vaxt işləməyib. Bizim atababa da gələndir, mənim bir yoldaşım işləmir. Mənim də vicdanım sıxışdırmadı ki, nəsə bir şərait olsun məni ilə. Onu gördüm, mən uşaqları qurban edib çıxmışam. Bütün böyük xatirələrim var Çəhər şəhərindən. Ona görə ki, Çəhər şəhər çox müqəddəs şəhərdir. Çəhər şəhərdə yaşayan bilə, o ataların bir sözü var, deyir zər qədrini zərgar bilə. Allah-u Teala bəxş edib, yaxşı qonşuları. Demək, tarixi abidədən gəldiniz bura. Və axırı şokkalara. Gəldik bura. Elxan Kəzumov evini, amma təkcə evini yox, həm də tarixliyi qorumaq üçün Nazirlər Kabinetindən tutmuş, prezidentə kimi yazıb narahatlığını dilə gətirdi. Amma sonunda ailəsinə görə evini tərk etməyə məcbur oldu. Yox, məni götürdüydün. Mənim evimi bir müzey kimi saxlayırdın. Kim mən ora balalarımı götürüb gələndə deyirdim ki, bura sənin babamın babasının mülkü olub. Məhkəmələrə də üst tutan Elxan Kazımovun evi qərar çıxmadan sökülür. 1885, 1887, 1880-ci illər. Bu sıralamanı artırmaq da olar. Söhbət 30 tarixi binadan gedir. Bu binalar Nazirlər Kabinetinin 27 aprel 1988-ci il tarixli, 145 nömrəli qərarı ilə mühafizə olunan tarixi mədəniyyət abidələridir.
Nazirlər Kabinetinin bu söküntülərə münasibəti necədir? Biz işə dövlət sifarişi olanda qarşırıq. Mütəxəssislərimiz araşdırdı, belə bir şey olmayıb. Otel içəri şəhərə girmədən tikilib. İçəri şəhər haqqında Heydər Əliyevin xüsusi sərəncamı olmuşdu. Və bu sərəncamda orada o çox belə Heydər Əliyev ən incə məqamları belə o unutmamış, o sərəncamda verilmişdi. İçəri şəhər qorunmalı, içəri şəhərin bir daşı belə itməməli. Baş rəssam Mir Teymur Məmmədov ərazidə aparılan işlərin konservasiya tədbirləri olduğunu önə çəkir. Hamı ki, abidələr var ki, hansı ki, açırlar, tapırlar və konservasiya eləyirlər. Konservasiya tarixi tapıntının bərpaya hansı biçimdə gəlib çıxırsa, o formada da saxlanması deməkdir. Vaxt gələcək, lazım olanda bu yeri gələn də açıb onu öyrənəcəklər. Min yaşlı İçəri şəhərin adı 13 ildir ki, UNESCO-nun dünya mədəni irs siyahısındadır. Təhlükədə olan abidələr siyahısında olsa da 2009-cu ildə bu sıralamadan çıxarıldı. Tarix, Mədəni və Təbii İrsi Qoruma İctimai Nəzarət Komitəsinin rəhbəri Aytəkin İmranova hesab edir ki, İçəri şəhər hələ də təhlükədədir. Bəs nətər oldu? İçəri şəhər bütün tərkibi ilə bir yerdə daxil oldu UNESCO-nun siyahısına. Tərkibi ilə indi İçəri şəhərdə də heç nə qalmayıb. Gürcüstanın paytaxtı Tbilisi. 2012-ci ildə köhnə binaları rekonstruksiya edərkən qazıntılar zamanı şəhərin altından şəhər çıxır, qala divarları. Şəhərin meriyası çətin seçim qarşısında qalır, yol yoxsa tarix. On minlərlə adam qala divarının saxlanmasına səs verir və səsləri nəzərə alınır. Bunlar ki, bizim köklərimizdir. Bu qala divarları tariximizin bir hissəsidir. Tarix köç deməkdir. Kim ki köklərinə hörmət etmir, onun gələcəyi olmayacaq, əziz dostlar. Кто не уважает корни, у того будущего не будет, дорогие друзья. Tbilisi sakinləri bunu bacardı. Qala divarlarını xilas edə bildilər. Qayıdaq Bakıya. Bakıda da qala divarı eyni tale ilə üzləşdi. O zaman sən olsaydın, nə edərdin? Saxlatdırarım o tikinti. Qazıntı işə gəldim. Qoruyardım. Abiləni xilas edərdim. Evi başqa yerdə də tikə bilərəm. Sən o bina tək mənə xatir istəmərəm xarab olsun. İstərəm ki, hər kəs onu görsün. Onunla da bizim tariximiz Bakımda bir neçə min il qabağa geçir. Hər bir Azərbaycanlını, hər bir vətəndaşın borcudur ki, tarixi abidələrimizi qoruyub saxlamaq, dəyərləndirməliyik. Ayağımızı basanda asta basmalıyıq. İçəri şəhərə biz müqəddəs bir yer kimi həmişə ziyarətə getməliyik. Tuneli tədqiq etmək üçün otelmi yerindən sürüşdürüləcək, yoxsa zaman qala divarını, sökülən tarixi küçələri, binaları geri qaytaracaq? Mən özümü yad hesab edirəm. Ona görə ki, biz içəri girəndə hələ bir o bu hava yoxdur, o insanlar yoxdur, o mədəniyyət, o qabiliyyət, o qanacaq yoxdur.